İndiyə qədər olan məlumatlar şərabçılığın eramızdan 5000 əvvəl yarandığı haqda xəbər verirdi. Pensilvaniya Universitetinin mütəxəssislərinin Cənubi Azərbaycanda apardıqları qazıntılar zamanı tapılan küplər isə şərabın tarixinin 7000 əvvələ təsadüf etdiyini sübut edib. New York Times-ın verdiyi bu xəbərdən görünür ki, Azərbaycanın Sovet dövründə üzümçülük, eləcə də şərabçılıq sahəsindəki nailiyyətləri heç də təsadüf olmayıb, tarix öz sözünü deyib. Bəs indi niyə tarix təkrarlanmır? Sovet dövründə ildə 2 milyon tona yaxın üzüm istehsal edən Azərbaycanda hazırda bu sahənin inkişafına mani olan nədir? Bu il 160 min ton üzüm istehsal edən Azərbaycandakı göstərici o dövrlə müqayisədə olduqca kiçikdir. Amma mütəxəssislər deyir ki, şərabçılıq üçün lazım olan kəmiyyət yox, keyfiyyətdir. Medresə sortumuzda şu anda çoğaltmaya çalışır. Üzüm elə bir məhsuldur ki, budanma ilə hektardan hətta 40 tonda məhsul götürmək olar. Amma şərabçılıqda hədəf yüksək məhsuldarlıq deyil, keyfiyyətli şərab olmalıdır. Məqsəd Avropa tələblərinə uyğun dadda şərab istehsal etməkdir. Budanma mexanizmi ilə hektara 10 tondan artığına nail olmamaq lazımdır. Əgər artıq var olarsa, kəsilib atılmalıdır. Nəzərdə tutulan aroma, şəkər miqdarı olmalıdır. Artıq məhsuldarlıqla şərab alınmaz. Olsa-olsa spirt olar. Budanma sistemimizdə yaptığımız uygulamalarla hektarda 10 tonu geçməmək üzrə kəndimizi ayırlıyoruz. Müəssisələrdə bu kimi məsələlərlə bağlı əsl mütəxəssislərə üstünlük verilir. Odur ki, sual yaranır. Üzümçülük, şərabçılıq sahəsində kadr təminatı necədir? Cavab heç də ürəkaçan deyil. Əsasən kadrı hazırlayan Azərbaycan Texnologiya Universitetidir. Azərbaycan Texnologiya Universitetində yüksək səviyyəli müəllimlər var, mütəxəssislər var. Onlar kadrlar yetişdirirlər. Ancaq yenə də deyirəm, bunu Azərbaycan üçün azlıq təşkil edir. Bunun, yəni ki, qəbulunu bir balaca üzümçülük şərabçılığının inkişafı ilə əlaqədar olaraq biraz qəbulu artırsalar daha yaxşı olar. Hazırda universitetdə bu ixtisas üzrə cəmi 20 tələbə təhsil alır ki, onlardan 14-ü 2018-ci, 6-sı isə daha sonrakı illərdə məzun olacaq. Həmin məzunların pənah aparacaqları müəssisələr Sovet dövründən fərqli olaraq indi daha müasir texnologiyalara, xarici təcrübəyə əsaslanır. Sayları da az deyil. Çoxu da dərin emal prinsipi ilə işləyir. Amma istisnalarla. Belə ki, qablaşdırma kimi məsələlərdə idxaldan asılılıq var. Ölkədə şüşə zavodları olduğu halda butulkalar da xaricdən gətirilir. İdxaldan asılıyıq. İdxaldan asılı olmağımız ondan ibarətdir ki, taraların cəldirilməsi, qabların, tıxacların alınması, bir çox etiketlərin hazırlanması əsasən xaricdən gəlir. Azərbaycanda artıq 3 dənə şüşə zavodu var, böyük şüşə zavodları, hansı ki onların gücü Azərbaycanın tələbatından da üstündür. Amma keyfiyyəti hələ ki ala bilinmədiyinə görə biz məcbur olub xarici ölkələrdən, bir çox ölkələrdən, təkcə Rusiya deyil, biz Çexiyadan, Moldaviyadan, Bolqariyadan, Ukraynadan, digər ölkələrdən müxtəlif butulkalar gətiririk. Bu butulkaların da qablaşdırma işlərini aparırıq. Niyə biz bunları xaricdən gətirək? Bu məsələlər üzərində geniş araşdırmalar aparılmalı və bu valyutanı xaricə israf eləməyə dəyməz. Ancaq son vaxtlar biz şərabçılar, müəssisə direktorları birləşərək bir yerdə bir iclaslar assosiasiya yaratmaq fikrinə gəldik. Yəqin ki, çox yaxın günlərdə bir şərabçılıq assosiasiyası yaranacaq. Mən inanıram ki, bizim şərabçılar birləşib bir işdə Azərbaycanda da şərabçılıq assosiasiyası yaradacaqlar. Markalı kolleksiya şəraplarının satışı, yüksək texnologiya, kənardan da olsa əsl mütəxəssis, Avropa, Amerika ölkələrinə ixrac. Mütəxəssislər bütün bunları xarici bazara çıxışla bağlı kifayət göstərici hesab etmirlər. Bilirsiniz, bu dəqiqə rəqabət var, dünyada rəqabət var. O rəqabətin, yəni nə qarmaq lazımdır, o rəqabəti eləmək lazımdır ki, üstünlük. Bütün standartlara, bizim istehsal elədiyimiz məhsul bütün standartlara gərək cavab verək. Bazarla əlaqədar yenə deyirəm, əgər reklamımız yaxşı getsə, keyfiyyətli şərab hazırlasa, bizim bazarımız olacaqdır. Əsas bazarımız şimal qonşumuzdur. Həməşə olub, yenə də olmalıdır, şimal qonşumuz bizim bazar olmalıdır. Gəncədə son illər ənənə halına alan şərab festivalının hədəfi də budur. Azərbaycan şərabçılığının inkişafı və dünyada təbliği. Bu tədbirə hər il dünyanın müxtəlif ölkələrindən qonaqlar gəlir. Yeri gəlmişkən növbəti 4-cü şərab festivalı 21-23 noyabr tarixlərinə təsadüf edəcək.